birinci olmak. Görəsən onun iş saatı necə tənzimlənir? Hər səhər prezidenti ilk görən adamın iş saatı. Rəsmi qəbullar, görüşlər, protokollar, məruzələr, imzalar, səfərlər və ara sıra mətbuata sızan mətbəx vaxtı. İllərdir ölkənin birinci adamının arxasında birinci olmaq yəqin çətindir, hə, xanımlar? Yəqinsiz çətindir, əlbəttə. Mən bu barədə elə qadınların özlərindən eşitmişəm. Mehriban Əliyevanı Azərbaycanda First Lady İnstitutunu yaraşlı hesab etmək olar. Ona qədər sələflərinin fəaliyyəti nəzərə çarpan olmayıb. O, bu institutu aktuallaşdırdı. Müsəlman ölkələrində qərblə mədəni körpü yaradan neçə First Lady tanıyırıq? Roma papası Bakıya dəvət ediləndə sülh çağrışı etdirən neçə First Ana var? Niyə First Ana? Uşaqları da özləri kimidir. Xeyriyyəçi, marifçi və xalqsevər. Hansını düz demirəm? Misallar çəkim, yoxsa özünüz axtarış verirsiniz. Saatlarla bu məlumatların içində gəzəcəksiniz. Hərgah düşünürəm ki, xanım özü haqqında təbliğata qarşıdır sanki. Tanıtımı fəaliyyətinin kiçik bir hissəsidir. Çünki ölkənin harasına gedirsən, mövzu açılanda hardansa bir nəfər çıxıb deyir ki, Mehriban xanım bura gələndə və yaxud Mehriban xanım bunu edəndə ya yaxasından bir şəkil çıxarır, ya da fərəhlə telefonunda Mehriban Əliyeva ilə qoşa fotosunu göstərəndə təəccübümü gizlədə bilmirəm. Biz bəzən vaxtdan şikayətlənirik. Bəs bu zərif qadın necə bölür o 24 saatı? Dövlət tədbirlərində, yeni infrastrukturların açılışında və layihələrdə iştirak edir, şəhid analarına baş çəkir, qazilərlə görüşür, gülür, kövrəlir, kövrəldir, səssizcə. İnternat gənclərini evləndirir. Özü də söhbət təkcə 2017-ci ildəki toydan getmir. 2006-cı ildə də eyni təşəbbüs olub. Mehriban xanımın qayğısı ilə neçə-neçə kimsəsiz gənclər həyat qurublar. Neçə məktəblər, bağçalar tikilib, neçə məzun xaricə təhsil almağa göndərilib. Şuşadakı Xarı Bülbül festivalında iştirak edən gənclər kimi məsələn. Həmişə yaxşı mənada arxada qalmağı bacarıb. O yaxşı mənada ki, prezidentimizin arxasında bir Nəcib xanım olub həmişə. Sözüm qəribliyə yozulmasın. Əsla kiminsə xidmətini kiçiltmək istəmirəm. Bu boyda komanda var. Amma etiraf edək ki, hökumətin, iqtidarın nəzərə çarpan reytingi prezidentin və xanımının çiyinlərindədir. Bu qədər müasirliyin və yeniliklərin içində ənənələri qorunmaq çətin məsələdir. Mehriban xanımın özündən əvvəlki birinci xanımlara olan münasibəti də bu əsnada nəzərə çarpandı. Onun Azərbaycan ilk prezidenti Ayaz Mütəllibovun və ikinci prezidenti Əbülfəz Əliyevin mərhum həyat yoldaşına olan xüsusi münasibəti buna əyani sübutdur. Ədilə xanımın və Həlimə xanımın dəfinlərinin xərclərini öhdəsinə götürməyindən ora xüsusi əklir göndərməyinə qədər diqqət ayıran bir şəxsiyyətdir Mehriban xanım. Azərbaycanın birinci vise-prezidentinin, Heydər Əliyev Fondunun prezidentinin, UNESCO-nun və ISESCO-nun xoşməramlı səfirinin professorlarından ibarət şəcərəsinə, kimin gəlini və kimin həyat yoldaşı olduğuna nəzər yetirəndə onu başqa cür təsəvvür etmək olmur. Mehriban xanım bir neçə il əvvəl Bakı jurnalına müsahibə verəndə demişdi ki, ən sevdiyi daş opaldır. Opal dərin və həmişə fərqlidir. Bəli, siz dərin və fərqlisiz. Daim yeniliklərlə dolu bir xanım. Bir şeyi də qeyd edim. Müharibə vaxtı cənab prezidentin tweetləri hansı həvəslə gözlənilirdisə, torpaqlarımız işğaldan azad olunandan sonra Mehriban xanımın video paylaşımları həmin maraqla izlənilir. İşğaldan azad olunan bölgələrdə ölkənin birincilərinin eksklüziv görüntüləri həmişə hansısa böyük layihənin əsasının qoyulması ilə nəticələnir. Necə bölürsünüz o 24 saatı? Çəkilişi aparan Mehriban xanıma da təşəkkürümü bildirirəm. Xahiş edirəm özündə bir çəksin. Dərin hörmət və məhəbbətlə sizin Mehriban.